Bu bir qazan şorbası hazırlamaq üçün mənə bir stəkan mərcə, yarım stəkan bulqur və 2 xörək qaşığı yumruq düyü lazımdı. Bəli, bəli, biz bu günlər Türkiyənin ən məşhur şorbası olan ezogelin şorbasını hazırlayacağıq. Hava çox soyuq idi, tam da yerinə düşdü. Qazana bir soğan və bir sarımsağı kub-kub doğrayıb və qovururuq. Həmin vaxt buna duz, iyot, sarı kök, pul bibər Bir az da paprika əlavə edib qarışdırırıq. Əslində bu vaxt buna quru nanə də əlavə edib qovurmaq lazım idi. Sadəcə bizdə uşaqlar sevmədiyinə görə mən bu vaxt əlavə etmədim. Hazır olduqdan sonra artıq zövqə görə kim istəyirsə onun qabına əlavə etdim. Və bunlar da qovrulduqdan sonra üzərinə bir xöyək qaşığı tomat əlavə edib qarışdırırıq. Sizdə əgər bibər, tomat olarsa, ondan da yarım çay qaşığı əlavə edib onu da qovurun. Daha sonra yuduğumuz bu mərci, düyü və bulğuru əlavə edib biraz da qovururuq. Qovrulduqdan sonra üzərinə 2 litr qaynar su əlavə edib və vamxodda şorbamızı bişməyə qoyuruq. Həqiqətən çox ləzzətli, çox həlimli bir şorba alınır. Bu hazır olduqda, bişdikdə üzərinə nanə səbib və zövqə görə limonla da yerlər. Həqiqətən çox ləzzətli olur. Əgər yeməmsəssə, mütləq sınayın. Bu günlük isə məndən bu qədər. Daha çox belə reseptlərin və ev vloglarının gəlməsini istəyirsinizsə, səhifəmə abunə olub bəyənib və rəy yazmağı unutmayın.